zabidlərin gülüşündə, elvinlərin baxışında yatan vətən. Qətrə-qətrə torpağına damla-damla şəhid qanı hopan vətən. Xudayarlar avazında dastanlara dönən vətən. Elçinlərin nəfəsində kəsik-kəsik gülən vətən. Qəlpə-qəlpə yaralanan, hissə-hissə sarıqlanan, zərrə-zərrə bütövlənən, kafirlərin caynağından sıyrıq-sıyrıq qopan vətən. Əhvalına yarı sevinc, yarı kədər qatan vətən. Vaxtınız xeyir olsun, canım Paşiklə. Sizləri xoş gördük bizim Suraxan gəncələrimizdə. İstəyərdim özümü sizə təqdim edeyim, Suraxan gəncələrinə məktəşən mövləyimizdən. İstəyərdim özünüz haqqında döyüş olsa, qızı biraz bizə məlumat verəsiz, bizi marifləndirəsiz. Başlıyətin Abdurrahimə Vurafi. 2020-ci ildə 44 günlük vətən müharibəsi iştirakçısı, 3-cü qrup qazi. Döyüş istiqamətimiz Tərtər Ağdərə istiqamət olub. O vaxt ki, Madagez uğrunda döyüşlərdə iştirak eləmişik. Madagez işğaldan azad elədik. Harbi baş komandanımızın əmri ilə orası Qoşan adı verildi. Çox şükür. Madagezi işğaldan azad etdikdən sonra döyüş tapşırıqlarını yerinə yetirərkən düşmən top mərmisinə sığınacaqda üzərimizə düşdü. Döyüş yoldaşım Xəyal Məmmədov şəhid oldu yanımda. Çağırır vətən, çağırır ana, mən fır düşməndən biz hasalmağa, mən fır düşməndən biz hasalmağa. Sığınacaqda, sığınacaq dağıldı üstümüzə. Döyüş müddəti uzun çəkdiyinə görə döyüş yoldaşlarımız köməyə də gələ bilməmişlər. Bir neçə saat sonra bizi oradan köməkli edib çıxartmışlar. Doğrusu, yəni məni də yəni şəhid edib sanitar maşınla yola salıblar. Məntəqəyə, həkim məntəqəsinə. Yəni orada şəhid kimi fikirləşiblər. Sonra hərbi polisimizin sayəsində mən deyək ki, sağ qalmışam. Yəni o hiss edib ki, mən sağam. Məni həkim məntəqəsinə bir də yenidən gətirib. Yəni mən o vaxtlar özümdə olmamışam. Mənə danışılanları da danışıram mən. Sonra uzundur, yəni oradan məni göndəriblər Bərdə mərkəzi xəstəxanasına. Yəni ora xəstəxana demək olmaz, o vaxt hospital idi. Yəni boşaldılmışdı tamam, yaralı hərbiçilər yerləşdirildi. Mən 3 gün sonra orada gözümü açmışam həyata birdən. Hətta həmən gün orada mənim ilədir yenidən dünyaya gəlməm, heç gözləmirmiş. Mən yəni gözümü açacağım. Yenidən dünyaya gəlməyim səbəbindən bir tort da kəsdi. Həkimlər orada mənim üçün onu hazırladıb gətirdilər. Yəni mən o tortu da üflətdilər ki, yəni bu gün sənin ad günündür ta. Anadan olduğun gün ta bu gündür. Sən yenidən dünyaya gəldin. Əvvəl minatan batarya olsam da reaktiv artilleriya verdilər mənə. Yəni döyüş zamanı ağrılacılı vaxtlar oldu. Mən yəni döyüş yoldaşımı itirmişəm yanımda. Ümumən bəli, batareyadır, amma bütün günü yanımda olan döyüş yoldaşımı, Allah rəhmət eləsin bütün şəhidlərimizə, yenə deyirəm, şəhid Xəyal Məmmədov, Göyçay rayonundan idi. Xəyal Məmmədov, Xəyal idmançı olan idi. Güləşçi idi, çempion Azərbaycanda
desem çempionluğu da vardı tam, çünkü orada danışmıştım ben. Hem yaklaşım biraz çetinlikler oldu, tam yardımda diyor. Ama neticeleri vardı, bana videolarım gösterdi. Allah rahmetsin, ben hemşe onu hatırlıyorum. Her defa, demiyorlar ki her gün ona bir defa bakıyorum. Telefonumda ya bir videosu var, bir şekli varsa. Yani dövüşün ağrılı, acılı anları da var, hoş anları da var. Hoş anlar odur ki, yani dövüşün özü olan vakti alınan torpaqları, biz hamısında sevincimiz, bizim sevincimiz. Bir de aydın mesela ki, yani haber eşidəndə ki, şəhid vermişik. Yani orada oturup o pis hallar keçirdik. Sonra xəstəxana vaxtı, yani mənim, biz, mən Bərdədə dediğim kimi orada xəstəxanada olursam, qospitalda olarsam, oradan məni Bərdən şəhərin vurdular, düşman vurdu oranı, xəstəxananı vurdu. Onlar bilirdilər orada yaralılarımız var. Məni köçürdülər Mingəçevir xəstəxanası, tək mənə ki, ağır yaralılar. Köçürdülər Mingəçevir xəstəxanasına. Orada da bir 5 gün, 6 gün, tam yadımda deyil. Orada bizi saxladılar, sonra hərbi qospitala bizi yerləşdirdilər. Torpağına can demişəm, suyuna mərcan, mərcan demişəm. Suyuna mərcan, mərcan demişəm. Canımı qurban, qurban demişəm. Canımı qurban, qurban demişəm. Ay gözüm canım, Azərbaycanım. Ay gözüm canım, Azərbaycanım. Xəstəliyim, deyək ki, bunun adı hemofarezi sol. Sol ayağımı demək olar ki, haradasa 20-30% hiss edirəm. Son diaqnozda dərin hemofarez diaqnozu qoyuldu. Bu da aydın məsələdir ki, biraz uzun çəkən bir şeydi. Belə deyim də, Allahlıqdır. Sizə həmişə Allahdan tutmuşuq. Allah Azərbaycanımızı qorusun.